Hərbiynizə salam olsun, xoş gördük dəyərli izləyicilər. Ukrayna ətrafında baş verənlərlə bağlı olduqca ziddiyyətli açıqlamalar gəlir. Rusiya ciddi cəhtdən müharibə eləmək niyyətində olmadığını sübut etməyə çalışır. Ancaq Ukrayna ilə sərhədə 100 minli yurdu yığmaq, İskəndərlərə qədər ağır silahları əraziyə cəlb etmək, Belarusla geniş miqyaslı təlim üçün bu ölkəyə çoxsaylı hərbi birliklər və zirehli texnika göndərməklə Rusiya faktiki olaraq Qərb informasiya manipulyasiyasının xammalı rolunu oynayır. Nə qədər hücum etməmək barədə israrlı açıqlamalar versələr də, bu hərbi hazırlıqların istənilən formada yozulması mümkündür. Amma qəribə olan Qərb'in informasiya savaşında Ukraynanın mövqeyidir. Prezident Zelenski başda olmaqla ölkənin milli təhlükəsizlik və müdafiə şurasının rəhbəri Aleksey Danilova qədər Rusiyanın hücuma keçəcəyi ilə bağlı hamsa tutarlı informasiya və siyasi təşəbbüsün olmadığı açıqca elan edilir. Ancaq Ağev dərhal Danilovu təkzib eləyir və Putin'in hücum hazırlığında olduğunu israr edir. Bu faktın özü Rusiya ətrafında çox ciddi bir informasiya və siyasi daralma getməsindən xəbər verir. Putinə hücum nə vaxtdan başlayıb? Amerika və NATO Rusiya aqressiyasının qarşısında mı bu gecikmiş addımlar atır? Doğrudan mı Qərb'in əsas hədəfi aqressiv Rusiyanı dayandırmaqdır? Hələ 2000-ci illərin əvvəllərində Rusiyanın NATO-ya girməsini istisna edə bilməyən Putin necə və niyə Qərbinin hədəfinə çevrildi? Hər kəs 2007-ci il Münhen konfransında Putin'in Rusiyanın strategiyasını açıqladığı və Qərbə xəbərdarlıq elədiyini xatırladır və məsələnin mahiyyəti də burdadır. Putin Rusiyanın güclətini özünə qaytarmaq üçün çalışanda kollektiv Qərb Gürcüstanda, daha sonrasa Ukraynada məxməri inqilab həyata keçirdi. Beynəlbərlər və Rusiyanın ətrafında olan ölkələrdə dinc çevrilişlərə qarşı Kremlinin reaksiyası gəlişirdi, amma yaxın keçmişin fövqəldövlətinin iddiası kifayət qədər ucdan eşidilirdi. Rusiya itirdiyi nüfuz dairəsini geri qaytarmaq uğrunda ciddi fəaliyyətə başladı. Həm Ukraynada, həm də Gürcüstanda. Buna qarşı ilk aqressiya Gürcüstanda göstərildi. Azərbaycanın hərbi müdaxilə ilə ram edilməsinin dərhal ardından Rusiyanın xəbərdarlıqlarına rəğmən Cənubi Osetiya və Abxaziyanın hərbi yoluna nizamlanması tələbinə Moskva ordunu Tiflisə göndərməklə cavab verdi. Putin başqa cür davrana bilməz idi. Əgər Saqaşvinin timsalında buna izin verilsəydi, onda postsovət məkanında fərqli bir prezident yaranacaqdı və müttəfiq respublikalar Rusiyanın əhadi dairəsindən çıxaraq Qərbə yaxınlaşacaq və öz ərazi bütövlüklərini də Qərb in dəstəyi ilə bərpa eləyəcəydilər. Beləliklə, NATO bütün perimeter boyunca Rusiya sərhədlərinə yerləşəcəydi. Rusiyanın Gürcüstan təcavüzü buna görə baş verdi. Və Qərb yalnız bəyanatlarla kifayətlənməyə məcbur oldu. 2008-ci ildə Gürcüstan və Ukraynaya NATO üzvülüyünə bağlı yaşıl işıq yandırılandan sonrasa Rusiya hər iki ölkədə hərbi siyasət təzyiqini artdırmağa başladı. Yuşenko ardincə sıx Saakaşviliyə yola salındı. Qərbin Ukraynada növbəti məxməri cəhdi isə bu ölkənin faktiki olaraq əhəmiyyətli hissəsinin Gürcüstan kimi işğalına səbəb oldu. Kim haqlıdır? Rusiya hərbi təcavüzkardır, aqressiv dövlətdir və qonşularına hörmət göstərməyə o qədər də sevmir. Ancaq Rusiyanın qlobal maraqları var və bu mütləq şəkildə nəzərə alınmalıdır. Nə Gürcüstanda, nə də Ukraynada bunlar nəzərə alındı. Hər iki ölkədə Qərbdən maliyyələşən qurumların ictimai təsir imkanları ilə növbəti prastislər davam etdirildi. Hətta Ərəb baharı başladı. Böyük bir areyalda Rusiya təsirinin məhvinə start verildi. Heç bir prosesə Rusiya birinci başlamayıb. Rusiya sadəcə ona SSR-dən miras qalan münaqişə ocaqları ilə təsirini saxlamağa çalışıb. Bu yanlış siyasətdən Rusiyanın daha məqbul varianta keçməsi üçün isə sadəcə vaxt olmalıb. Əlbəttə bu Rusiyanın təcavüzkar olduğu anlayışını yoxa çıxartmır, ancaq fakt da fərqlində qalır. Mülayim təziq üçün böyük zaman və siyasi münasibətlər formalaşmasına ehtiyac var. Buna görə Rusiya keçid eləyə bilməz. Qərb bu baxımdan 10 illərdir formalaşmış strukturlara sahibdir və Rusiya bu siyasəti seçəcəyi andaca məğlub olacaq. Ukrayna tamamilə fərqli savaşdır. Rusiya və Ukrayna slavyan xalqlarıdır, qardaşdılar. Üstəlik Ukraynada rus əhalisinin sayı kifayət qədər çoxdur. Ukrayna siyasətçilərinin yanlış düşüncəsi və yaxud Qərb'in vədlərinə aldanması nəticəsində Ukrayna bütövlükdə böyük bir böhrana daxil oldu. İki qardaş ən yaxın 10 illiklərdə barışmayacaq qədər bir-birinə nifrət eləyirlər. Bu Qərb'in məkillis siyasətinin, Ukraynalı siyasətçilərinsə məhdud düşüncələrinin bəhrəsidir. Ukrayna hazırda yüksək sürətlə silahlandırılır. Çullu miqdarda yardımlar edilir. Rusiyaya qarşı bu ölkə vətəndaşlarını necə manipulyasiya etmək mümkündüsə, o qədər də edilir. Məqsəd Rusiyanı Ukraynaya çəkmək və Ukraynada da batırmaqdır. Rusiya bunu çox yaxşı bilir və qətiyən hücum eləməyəcək. Bəs niyə sərhədə 100 minlik ordu yığılmaldı? Çünki Azərbaycan təcrübəsi var və Rusiya Qərb'in təhrici ilə Kiyevin Donbasa hücum eləməyəcəyinə əmin deyil. Bu hücuma qarşısa hazırlıqlı olmaq istəyir və Tiflisin nümunəsində Kiyevə qədər gedə biləcəyini elan edir. Burada ciddi oyunlar davam etdiyi halda Qərb Orta Asiyaya da hücum elədi. Rusiyaya daha bir cəbhə açmağa çalışdı. İndi bəllidir ki, Əfqanıstanda 85 milyarddan artıq silahları da qoyub niyə rüsqayçılıqdan qaçmışdı. Amerika heç yerə qaçmayıb və siyasətini davam etdirir. Bu dəfə Rusiyanın ətrafında olan ölkələrin öz əl ilə Qazaxstan ssenarisinin qarşısı ölkə rəhbərliyinin ən son variantlara qədər əl atması ilə alındı. Ancaq Orta Asiyada yeni ssenarilər hələ də aktualdır. Amerika Ukrayna böhranını dərinləşdirməklə daha fərqli cəbhələr açmağa çalışır. Rusiya səsə bölünməmək üçün Qazaxıstanda qalmamğa, ancaq orada kəşfiyyatı gücləndirməyə qərar verdi. Raket emet edə buna görə oradan cəmi 10 günə çıxdı. Məqsəd sadəcə Qazaxıstandan boy göstərmək idi. Hakim komandanın fəaliyyəti isə bu məqamda Rusiyanın maraqlarına tam cavab verdi. Qazaxıstan parçalanmadan xilas oldu. Rusiya isə ikinci ən böyük cəbhədən yaxa qutardı. Yəni burada haqlı olmaq məsələsi yox, dünyanın təsir dairələrinə yenidən bölünməsinə qarşı Rusiyanın dirənişi və aqressiyası gündəmdədir. Rusiyalı müxalif siyasətçilərin bir arqumenti var. Hətta NATO bizim sərhədlərimizə gəlsə belə Rusiya niyə narahatdır? Ağıb bu nəhəng növbə dövlət üçün heç bir təhlükə ola bilməz. Onda aç sual çıxır ortaya. Bəs NATO niyə Rusiya sərhədlərinə yerləşmək istəyir? Niyə Ukrayna NATO-ya üzv olmalıdır? Ukrayna kimə qarşı NATO-ya biləşir? Finlandiya və İsveç bir neçə dəfə rəsmi şəkildə NATO-ya üzv olmaq istəmədiklərini elan ediliblər. Amerika və NATO-nun ən yüksək səviyyəli nümayəndələri isə israrla bu iki ölkənin NATO-da görmək istediklərini bir-birinin ardınca təkrarlayırlar. Niyə bu ölkələr NATO-ya qoşulmalıdır? Dövlətlər istəmir, buna müqavimət göstərir, ancaq kollektiv qərb qapılarını açır. Səbəb nədir axı? Rusiya hərbi təhlükəsizliyinin yox, iqtisadi siyasət və nüfuz maraqlarının təhlükəyə düşməsindən narahatdır. Amerika hər vəcilən Avropa Birliyini də oyunun aləti eləyib və Rusiyanı zəiflətdikdən sonra Çinlə münasibətlərini nizama salmaq istəyir. Bu yolda Rusiyaya qonşu olan dövlətlərin taleyi isə onu qətiyyən maraqlandırmır. Elə Rusiyanı da maraqlandırmır. Keçmiş SSR respublikalarında basdırdığı minaları istədiyi vaxt partladır və burada böyük fəlakətlər törədir. Hazırda Rusiyanın ətrafındakı ölkələr qurbanlıqlardır. Kim daha doğru siyasət yürüdürsə, hərbi-siyasi birliklər qurursa, o da ayaqda qalır. Dünyada böyük təmərküzləşmə prosesi gedir və Rusiyada bu mərkəzləşmədə öz haqqını almaq istəyir. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın məhz bu məqamda Rusiya və Ukraynanı barışdırmaq istəyi xüsusilə diqqət çəkir. Putin və Zelenskiyə fərqli yeni platforma təklif edilir. Ukraynasız Ukrayna müzakirə edilə bilməz deyir Rəsmik Kyiv. Onda düşmən olduğun qardaşınla özün bir masaya əyləş Əlbəttə, çox ağır bir prosesdir. Ukrayna siyasətini nəzəri dəyişməyə ular. Ölkənin bütün taleyi artıq Qərbə tapşırılıb. Qərb standartları, Qərb maliyyəsi, Qərb in himayəsində olan QHD-lər, datasiyalar, Qərb silahları. Hər şey artıq Amerikanın əlindədir. Bu mərhələdən geri qayıtmaq olduqca böyük vaxt və güc tələb eləyir. Zenenski bunu bacara, ölkəsini NATO və Amerikanın təsirindən qutarıb, qardaşı ilə münasibətləri yoluna sala bilərmi? Hətta Zelenski və Danilov Rusiyə hücum etməyəcək deyəndə Amerika əsəbləşirsə və Ukrayna kəşfiyyətinin prezidentinin əvəzinə danışıb onları yalanlayırsa, Ukraynanı qaytarmaq mümkündürmü? Xırdə və adi bir cəhd. Rusiyanın hücum edə bilməyəcəyi etirazı artıq qəlbi hiddətləndirir. Bu vəziyyətdə Erdoğan hansı nəticəyə nail ola bilər? Böyük siyasi strategiya və olduqca uzun məsafəli düşüncə Ukraynanı yaxşı mənada xilas edə bilər. Heç şübhə yoxdur ki, bu ssenari Zelenskiyə çatdırılıb. Qəti şübhə yoxdur ki, Rusiya lideri bu mümkünsüz görünən plan aktda mufəssəl məlumata malikdir. Ona görə də İlham Əliyevin səfəri, Ərdoğanın fevralda Ukraynaya gedəcəyini bildirməsi və bu görüşlərdən sonra ola bilsin ki, Rusiyaya gedəm deməsi də ciddi müzakirələr getdiyini təsdiqləyir. NATO Rusiyanın iki tələbini rədd etdi, hazırlıq başladı deyə xəbər yayıldı. Amerika və NATO Kremlə onun aylardır tələb elədiyi yazılı cavabı göndərib. Politoloq İlhan Şahinovlu deyir ki, cavabın mahiyyəti budur. 1. Amerika və müttəfiqləri Rusiyana NATO-nun genişlənib-genişlənməyəcəyi mövzusunu müzakirə eləməyəcək. Hər bir dövlətin müstəqil xarici və təhlükəsiz siyasəti var. Şimali Atlantikə blokunun qapıları açıqdır. 2. Amerika və NATO Rusiyana şərqi Avropadakı hərbi bazalar mövzusunu müzakirə etməyəcək. 3. Amerika və NATO Rusiyana silahların nəzarət, şəffaflıq və risklərin azalması mövzularını müzakirə eləməyə hazırdır. Belalilən Amerika və NATO Rusiyanın 3 tələbindən ikisini rədd eliyib. Aydındır ki, bu cavab Kremli qane eləməyəcək. Silahlara nəzarət, şəffaflıq və risklərin azaldılması amorf mövzulardır və Kremli maraqlandırmır. Çünki Rusiya prezidenti Vladimir Putinincə desək, Vaşinqtonun verdiyi vədiə niyyət etmir. Kremlə Vaşinqtona və Brüsselə 3 tələb irəli sürməklə düşünürdü ki, təşəbbüsü ələ keçirib. İndi tam tərsidir. Vaşinqton və Brüssel tələblərə yazılı cavab göndərməklə topu Kremlə atıb. Rusiya prezidenti ya Vaşinqtonun və Brüsselin cavabını qeyri-qənayət bəxş hesab edib Ukraynaya müdaxilə planını reallaşdıracaq, ya da dialoqun davamını seçib Ukraynanın sərhədəci qoşunlarını tədricən geri çəkəcək. Orta yol yoxdur. Vaşinqton Avropadakı müttəfiqlərini indidən ona hazırlayır ki, Rusiya köynə qitəyə enerji daşınmasını dayandırsa, hansı alternativlər reallaşdırılmalıdır. Bu o deməkdir ki, Vaşinqtonun özü də Kremlin müsbət cavabına ümid eləmir.